vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin növbəti buraxılışını təqdim edirik. Studiyada Mümtaz Xəlilzadədir. Başlayaq anonslardan. Şuşa sevgisi hər bir Azərbaycanlının mənəvi varlığının ayrılmaz hissəsidir. Prezident İlham Əliyev 2022-ci ilin Şuşa ili elan edilməsi haqqında sərəncam imzaladı. Sivilizasiyaların qovşağında yerləşən Azərbaycan dilindən, dinindən, etnik mənsubiyyətindən asılı olmayaraq hər kəs üçün doğma vətəndir. Prezident İlham Əliyev Milad Bayramı münasibəti ilə Azərbaycanın pravoslav xristiyan icmasına təbrik ünvanladı. Qaz istehlakına görə tarif limitlərinin sıfırlanması yanvarın 10-una dək çatacaq. Biz hədəfimiz ayın 10-una qədər tarif limitinin sıfırlanmasıdır. Növbəti ilin yanvarın 10-una qədər də eyni sıfırlanma prosesini biz həyata keçirəcəksə, deməli burada abonentin bir ilinə, yəni 365 gününə qətiyyən toxunulmur. Əhali arasında virusa kütləvi yoluxma halları artır. Quru öskürəklə, baş ağrıları. Adətən yəni temperatur qalxır, iştahsızlıq olur. Ən çox uşaqlar arasında müşahidə edilən xəstəlikdən qorunmaq üçün nə etməliyik? Azərbaycanda daha 553 nəfər koronavirusa yoluxdu, 11 nəfər vəfat etdi. 27.417 nəfər vaksinasiyadan keçdi. İndi isə ətraflı. Prezident İlham Əliyev Azərbaycanda 2022-ci ilin Şuşa ili elan edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd olunur ki, Qarabağın tacı olan Şuşa xalqımız üçün müqəddəs və əziz məkandır. Şuşa sevgisi hər bir Azərbaycanlının mənəvi varlığının ayrılmaz hissəsidir. Təməli 1752-ci ildə Qarabağ xanı Pənahəli xan tərəfindən qoyulan və bu il 270 illiyi qeyd olunacaq Şuşa Azərbaycanın və bütün Cənubi Qafqazın mədəni və ictimai siyasi həyatında müstəsna rol oynayıb. Şuşanın ötən əsrin 70-ci illərində sürətli inkişafı ümummilli lider Heydər Əliyevin adı ilə sıx bağlıdır. Şəhərin inkişafına dair xüsusi qərarlar məhz Ulu Öndərin təşəbbüsü ilə qəbul edilib. Strateji mövqeyi ilə seçilən Şuşada işğal dövründə yüzlərlə tarix və mədəniyyət yadigarı vandalizm aktları nəticəsində dağıdılıb. 44 günlük vətən müharibəsində rəşadətli Azərbaycan ordusu şəhəri 2020-ci il noyabrın 8-ci işğaldan azad edib. Ermənistanın kapitulyasiyasına yol açan Şuşa qalibiyyəti xalqımızın qəhrəmanlıq ruhunun təntənəsinə çevrilərək tariximizə zəfər günü kimi həkk olunub. Azərbaycanın mədəniyyət paytaxtı elan edilən Şuşada bugün şəhərin əsl tarixi simasının bərpası yönündə nəhəng layihələr gerçəkləşdirilir. Şuşa sürətlə dirçələrək əvvəlki dolğun mədəni həyatına qovuşmaq yolundadır. Dövlət başçısı Şuşanın Azərbaycanın xalqı üçün tarixi əhəmiyyətini, yüksək mədəni mənəvi dəyərini nəzərə alaraq 2022-ci ili Azərbaycanda Şuşa ili elan edib. Nazirlər Kabinetinə Şuşa ili ilə bağlı tədbirlər falan hazırlayıb həyata keçirmək tapşırılıb. Prezident İlham Əliyev Milad Bayramı münasibəti ilə Azərbaycanın pravoslav xristiyan icmasına təbrik ünvanlayıb təbrikdə deyilir. Hörmətli vətənlər, İsa Peyğəmbərin mübarək mövludu Milad Bayramı münasibəti ilə Azərbaycanın bütün xristiyan icmasını ürəkdən təbrik edir. Hər birinizə ən səmimi arzu və diləklərimi yetirirəm. Min illərdir ki, Azərbaycanda ayrı-ayrı xalqların və dinlərin mənsubları qarşılıqlı hörmət və etimad mühitində, sülh və əminəmanlıq şəraitində yaşayırlar. Çox əsirlik, tolerantlıq ənənələrinin mövcud olduğu cəmiyyətimizdə etnik mədəni müxtəlifliyin, dini mənəvi, irsin və multikultural dəyərlərin qorunub saxlanılması və daha da inkişaf etdirilməsi həyata keçirdiyimiz dövlət siyasətinin başlıca məqsədlərindəndir. Bugün ölkəmiz haqlı olaraq dünyada konfensiyalar arası və mədəniyyətlər arası dialoq məkanı kimi tanınır. Sivilizasiyaların qovşağında yerləşən Azərbaycan dilindən, dinindən, etnik mənsubiyyətindən asılı olmayaraq hər kəs üçün doğma vətəndir. Məmnuniyyət hissi ilə vurğulamaq istəyirəm ki, ölkəmizdə yaşayan müxtəlif xalqların və dinlərin nümayəndələri, o cümlədən pravoslav etiqadlı həmvətənlərimiz ictimai-siyasi həyatın bütün sahələrində yaxından iştirak edərək vətəndaşlıq borcunu layiqincə yerinə yetirir. Ümumi evimiz Azərbaycanın çiçəklənməsi və tərəqqisi naminə qüvvə və bacarıqlarını əsirgəmirlər. Əziz dostlar, Milad bayramı yeniliyin, əminamanlığın, insanlar arasında mərhəmət və şəfqət duyğularının rəmzi kimi hər il ölkəmizdə qeyd olunur. Bu müqəddəs bayram münasibəti ilə bir daha hamınıza səmimi təbriklərimi yetirir, ailələrinizə xoşbəxtlik, süfrələrinizə bol ruzi bərəkət arzulayıram. Bayramınız mübarək olsun. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 5 yanvar 2022-ci il.
Azərbaycan post-müharibə dövründə gündəliyini yeni reallıqlara adekvat şəkildə müəyyənləşdirib. Ölkəmiz hazırki mərhələdə müxtəlif vacib məsələlərin həllində konseptual yanaşma ortaya qoyur. Dövlət başçısının müəyyənləşdirdiyi hədəflər isə onu deməyə əsas verir ki, Azərbaycan 2022-ci ildə yeni strateji mərhələdə də uğurlar imza atacaq. 2022-ci ildə Şuşa şəhərinin 270 illiyini biz qeyd edəcəyik. 1752-ci ildə Pənah Əlixan Şuşanın təməlini qoydu və gələn il bu yubileyi biz böyük təntənə ilə qeyd edəcəyik. Bu şanlı tarixi nəzərə alaraq və Şuşanın bərpasını sürətləndirmək məqsədi ilə mən gələn ili Şuşa ili elan edirəm. Bəli, indi dövlətimiz müharibədən sonraki dövrə köklənib. İşğaldan azad olunan ərazilərin bərpası, tikinti quruculuq işləri və böyük qayıdış. 2022-ci ili həm də qayıdış ili adlandıra bilərik. 30 ilə yaxındır ki, yurd həsrətlə yaşayan məcburi köçkünlər el obalarına dönə biləcəklər. Bu məqsədə xidmət göstərən layihələrin icrasına isə artıq xeyli vaxtdır ki, başlanılıb. İşğaldan azad edilmiş torpaqlarda mövcud olan mənzərə böyük çətinliklər yaradır. Çünki hər tərəf dağıdılıb, infrastruktur dağıdılıb, binalar sökülüb, inzibati binalar sökülüb. O yerlərdə hal-hazırda yaşamaq üçün şərait yoxdur. Ancaq biz o bölgələri, bütün rayonları bərpa edəcək, vətəndaşlarımızın normal həyatı üçün bütün addımları atacaq. Ölkə başçısının müharibənin bitməsindən qısa müddət sonra dediyi bu sözlərin cəmi bir il ərzində reallığa çevrildiyinin şahidi oluruq. Tərtərdən su qovuşana, Toğanalıdan Kəlbəcərə, Horadizdən Zəngilana, oradan da Qubadlı, Laçına və nəhayət Füzulidən Şuşaya yolların çəkilməsinə başlanıldı. İşlərin əhəmiyyətli hissəsi artıq görülüb. Füzuli hava limanı istifadəyə verilib, digər ikisi Zəngilan və Laçın hava limanlarının tikintisi isə sürətlə davam etdirilir. İşğaldan azad edilən ərazilərimizin sənaye potensialını nəzərə alsaq, görərik ki, hava limanlarının inşası həm də həmin ərazilərdə istehsal olunacaq məhsulların dünya bazarına çıxarılmasını sürətləndirəcək. Bu da öz növbəsində bölgənin ixrac imkanlarının artmasına şərait yaradacaq. Bugün bu tarixi hadisə baş verir. Laçın beynəlxalq hava limanının tikintisində bir start verir. Bu, hesab edirəm ki, bir çoxları üçün gözlənilməz oldu. Bəziləri bunu möcüzə hesab edir, çünki Sovet vaxtında heç vaxt bu bölgədə Kəlbəcər-Laçın zonasında hava limanı olmayıb. Məhz bu səbəbə görə ki, çünki çox bahalı bir layihə ola bilərdi və məqbul yer də tapmaq mümkün deyil. Ancaq biz bunu edirik. Bax, müstəqil Azərbaycan dövləti buna da qadirdir. Texniki imkanlarımız da var, maliyyə imkanlarımız da var. Və güclü iradəmiz var. Elə bu güclü iradənin nəticəsidir ki, Azərbaycan regionda əsas söz sahibidir. Tarixi qələbəmizdən sonra regiondakı yeni reallıqlar Ermənistanı da yaranan vəziyyətlə barışmağa məcbur edir. Yeni nəqliyyat dəhlizlərinin açılması, kommunikasiyaların bərpası və nəzarəti birbaşa Azərbaycanın həyata keçirməsi isə dövlət başçısının diplomatik uğurudur. Müharibə arxada qaldı. Müharibə bizim gücümüzü göstərdi, əyilməz iradəmizi göstərdi, birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevrilən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var, ölkəmizin gücü də var və həmişə olacaq. Və əgər kimsə Ermənistanda bugün revanş hissi ilə yaşayırsa, böyük səhv edir. O 44 günlük müharibəni onlar heç vaxt unutmasınlar. Vətən müharibəsindən sonra Ermənistan dövləti, hakimiyyəti, xalqı bir daha anladı ki, onların məğlub edilməz, böyük orduya sahib olmaları sadəcə təxəyyül məhsuludur. Azərbaycanın döyüş meydanında qazandığı qələbə isə siyasi müstəvidəki zəfəri də şərtləndirdi. Hərbi əməliyyatların sonunda imzalanan üç tərəfli bəyanat yaranan yeni reallıqların hüquqi və siyasi bünövrəsini müəyyənləşdirdi. Samir Oruç, Zaur Sultan, ASTV Xəbər.
Yeni ilin 5 günü artıq geridə qalıb. Qaz istehlakına görə tarif limitini keçən abonentləri indi bir sual düşündürür. Sayğac nə zaman sıfırlanacaq? Aidiyyəti qurum məsələyə aydınlıq gətirib. Dekabrın 31-dən yanvarın 1-nə keçən gecədən etibarən qazdan istifadə ilə bağlı tarif limitlərinin sıfırlanmasına start verilib. Bəzi abonentlərin isə tarif limitləri hələ sıfırlanmayıb. Onların narahatlığına əsas yoxdur. Proses yanvarın 10-una dək davam edəcək. Azərqaz İstehsalat Birliyinin 2 milyon 400 minə yaxın abonenti var. Yəni bunun da hardasa 1 milyon yarımı sonradan ödənişdir. Yəni mexaniki sayğaclardan istifadə edən abonentlərdir. Yəni 1 milyon yarım 500 minə yaxın abonentin bir günə, iki günə, üç günə hətta tarif limitlərinin sıfırlanması fiziki olaraq mümkün deyil. Tarif Şurasının ötən il oktyabrın 16-sında verdiyi qərara əsasən əhalinin illik istehlakının 1200 kubmetrədək olan hissəsi üçün tariflər 12 qəpik təşkil edir. 1200-2500 kubmetrədək 20 qəpik, 2500 kubmetrdən çox qaz sərf edənlər üçün isə tarif 25 qəpikdir. Bəs limitin ayın 1-i yox, digər günlərdə sıfırlanması vətəndaşın hüququnu pozurmu? Ayın 1-dən tarif limiti sıfırlandı, 5-dən sıfırlandı ya 10-una qədər sıfırlandı. Burada heç bir fərq yoxdur. Niyə yoxdur onu sizə deyim. Çünki biz hədəfimiz ayın 10-una qədər tarif limitinin sıfırlanmasıdır, düzdürmü? Növbəti ilin yanvarın 10-una qədər də eyni sıfırlanma prosesini biz həyata keçirəcəksə, deməli burada abonentin bir ilinə, yəni 365 gününə qətiyyən toxunulmur. Həmçinin yanvarın 1-dən etibarən abonentlər sayğaclarının görünən hissəsini mobil telefon vasitəsilə çəkərək 077-3-104-104 WhatsApp nömrəsinə göndərərək prosesə dəstək ola bilərlər. İndiyədək 120 mindən çox abonent məlumatlarını qeyd olunan WhatsApp nömrəsinə göndərib. Bu, yalnız mexaniki sayğac istifadəçilərinə aiddir. Smart tipli sayğaclarda tarif limitinin sıfırlanması avtomatik həyata keçirilir. Sədaqət Süleyman, Bağır Kərimov, AzTV Xəbər. Son günlər əhali arasında virusa kütləvi yoluxma artıb, özü də daha çox uşaqlar arasında. Bəs xəstəlikdən qorunmaq üçün nələrə diqqət etməliyik? Mövsümlə əlaqədar olaraq infeksion xəstəliklərin artması nəticəsində əhali arasında kütləvi yoluxma hallarına rast gəlinir. Həkimlərin fikrincə mövsümü qripin əsas daşıyıcıları uşaqlardır. Adenovirus, rotavirus, rinovirus az yaşlılar arasında çox yayılır. Adətən yəni temperatur qalxır, iştahsızlıq olur, sonra yuxu rejim pozulur. Əsas iştahsızlıqdır da, uşaqlarda əsas problem odur. Yüksək hərarət ən çox uşaqlar arasında yayılır, quru öskürəklə, baş ağrıları, bəzilərində də ishal halları. İmmunitet də artmaq üçün biz bunları gəzdiririk ki, bir havaya çıxsınlar immunitetləri. Yaşı 65-dən yuxarı şəxslər hamiləliyi və xroniki xəstəliyi olanlarda risk qrupuna daxildir. Virus daşıyıcılarında 40 dərəcədə hərarət, burun axması, boğaz, baş, qulaq, əzələ sümük ağrıları və şiddətli öskürək müşahidə edilir. Bütün virus infeksiyalarında qorunma yolları yalnız belə deyək, simptomatik müalicələrdir, qoruyucu müalicələrdir. Yataq rejimi olmalıdır, çoxlu maye istifadəsi olmalıdır mütləq sürətdə. Və yalnız əlamətlərə qarşı, yəni qızdırma varsa qızdırma salcıların istifadəsi. Məsələn, bu dövrdə valideynlər çox burun damcılarından istifadə edirlər. Bu qəti yol verilməzdir. Lazımsız yerə antibiotiklərin istifadəsini çox görürük. Həkim tövsiyəsi olmadan belə əczaxanalardan gedib alırlar. Bu da yol verilməzdir. Soyuq havalarda xəstəliklərdən qorunmaq üçün şəxsi gigiyena qaydalarına əməl etmək, həmçinin düzgün qidalanmaq vacibdir. Bu zaman həm də immunitet zəifləməsinin qarşısı alınır və xəstəliklərə yoluxma riski azalır. Nübar Rızayeva, Həmid Əhmədli, Əfsanə Mehdiyeva, AzTV Xəbər. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb, ölkəmizdə daha 27.417 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə bu rəqəm 2.511, ikinci mərhələ üzrə isə 3.453 nəfərdir. Booster doza vaksinlərin sayı 21.453, vurulan peyvəndlərin ümumi sayı 11.373.965-dir. Ötən gün Azərbaycanda daha 553 nəfər koronavirusa yoluxub, 736 nəfər sağalıb, 11 nəfər vəfat edib. Hazırki dövrədək 618.918 nəfər yoluxub, 603.055-i sağalıb, 8.409 nəfər vəfat edib. Aktiv xəstə sayı 7.454-dür son sutkada, 9.527, ümumilikdə 5.899.183 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb.
Dünyada isə COVID-19'un omikron ştamı sürətlə yayılır. ABŞ-də xəstəxanaya yerləşdirilən az yaşlıların sayı sürətlə artır. Koronavirusun omikron ştamı qoca qitədə epidemioloji vəziyyəti ağırlaşdırmaqda davam edir. İsveçdə gün ərzində 17.320 nəfərə COVID-19 diaqnoz qoyulub. Bu rəqəm pandemiya başlayandan krallıqda qeydə alınan ən yüksək tutqalıq yoluxma göstəricisidir. Səhiyyə rəsmilərinin sözlərinə görə koronavirusla yoluxanların əksəriyyəti artıq dominant ştama çevrilən omikrondan əziyyət çəkir. Niderland, Fransa ve Büyük Britanya'da da koronavirusa yoluxma sayında antirekord qeydə alınıb. Fransa'da son sutkada 272.000'ə yaxın şəxsdə COVID-19 aşkarlanıb. Yoluxmaların artması virusun omikron ştamının yayılması ilə əlaqələndirilir. Hazırda xəstəxanalarda 20.000'dən çox pasiyent var. Reanimasiyada olan şəxslərin böyük əksəriyyəti peyvənd olunmamış insanlardır. Böyük Britaniyada isə gün ərzində 218.000'dən çox insanda COVID-19 aşkarlanıb. Son bir həftədə virusa yoluxanların sayı 50%-dən çox artıb. Buna koronavirusun omikron ştamının yayılması səbəb olub. Okyanın o tayında da epidemioloji vəziyyət ürəyə açan deyil. Amerika Birləşmiş Ştatlarında yeni yoluxmaların 95%-dən çoxu omikronun payına düşür. Xəstəliklərə nəzarət və profilaktika mərkəzlərinin məlumatına görə yoluxmaların cəmi 4,6%-ni delta variantı təşkil edir. Digər tərəfdən koronavirusa yoluxan və xəstəxanaya yerləşdirilən uşaqların sayı da sürətlə artır. Hər gün 700-ə yaxın az yaşlı həkim nəzarətinə götürülür ki, bu da bir həftə əvvəllə müqayisədə 2 dəfə çoxdur. Fərda Abbasova, Sabir Qılalov, ASTV Xəbər. Ölkəmizdə karantin rejiminin mərhələli şəkildə yumşaldılması, bir sıra sahələrin fəaliyyətinin icazə verilməsi iqtisadi fəallığı artırıb. Bu sahələrdən biri də turizm sahəsidir. Bayram günlərində maraq necə olub? Turizm obyektləri sıxlığın yaranmaması üçün hansı addımlar atıb? Hər il yeni il bayramı ərəfəsində vətəndaşlar müxtəlif regionlara və xarici ölkələrə səfərlər edirlər. Eyni zamanda Azərbaycana, xüsusilə paytaxta xarici turistlər də gəlir. Pandemiya səbəbindən ölkə vətəndaşları bu dəfə ən çox daxili turizmə üstünlük veriblər. Bayram ərəfəsində, bayram günlərində Azərbaycanda yenə də aktivlik müşahidə olundu. Müəyyən istiqamətlər var idi ki, orada otellərin tutumu hətta 100%-ə çatırdı. Bu Şahdağ istiqamətidir, Quba-Qusar istiqamətidir, Qəbələdə Tufandağda məsəl üçün çox böyük sıxlıq yaradılmışdı. Biz bunun üçün Turizm Könüllüləri Cəmiyyətinin nümayəndələrini cəlb etmişdik ki, insanlara müəyyən kommunikasiyada, logistikada köməklik göstərsinlər və s. Amma doğrudan da böyük sıxlıq var idi. Ölkə daxilində 4 turizm istiqaməti üzrə intensiv səyahətlər həyata keçirilib. Regionlardan Bakıya gələn turistlərin də sayı çox olub. Xaricdən gələndə turistlərimiz var idi. Bu ənənəvi bizim turizm bazarlarımız olan ölkələrdən idi ki, Rusiya, Gürcüstan, İran, Ərəb Əmirlikləri istiqamətindən, digər yaxın şərq ölkələrindən, Birləşmiş Krallıqdan, müəyyən Avropa ölkələrindən və s. Turistlərimiz var idi ki, səfərləri bu günlərdə Azərbaycana etmişdilər. Hətta Rusiyanın müəyyən reyting saytlarının verdiyi məlumata görə Bakı və Azərbaycan Rusiyalılar üçün 3-cü ən populyar səfər etdiyi istiqamət idi bu günlərdə. Ölkə vətəndaşları və qonaqlar bayram günlərində milli parklarda gəzintiyə üstünlük verir və bu səbəbdən ziyarətçilərin sayı nəzərə çarpacaq dərəcədə artıb. Bayram tətili günlərində Göygöl və Şahdağ milli parklarını daha çox turist ziyarət edib. Bu da əsasən yüksək dağlıq ərazilərdə müşahidə olunan qarlı hava şəraiti ilə bağlıdır. 2021-ci il ərzində 41.000'dən çox turist Azərbaycanın milli parklarına səfər edib və bu turistlərin 1884 nəfəri isə məhz Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il bayramı ərəfəsinə düşür. İl ərzində ən çox deməli, milli parklarımıza səfər edən turistlər daha çox Göygöl və Şahdağ milli parkını seçiblər. Ümumilikdə götürəndə demək olar ki, Respublikamızın hər yerində həm şimal, həm canub, həm qərb, həm şərq istiqamətində milli parklarımız mövcuddur və milli parkları il boyunca turistlər səfər edirlər. Ölkəmizin füsunkar güşələrində yerləşən milli parkların təbliği, orada təşkil olunan maarifləndirici tədbirlər, milli parklarda bütün fəsilləri əhatə edən və biomüxtəlifliyi əks etdirən maraqlı, rəngarəng video və foto görüntülər də gözəl təbiət ərazilərimizə olan marağı ilbəil artırır. Elmir Məmmədov, Xalid Əliyev, Allahverdi Məmmədov, Samir Oruc, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun.